Göstərir radio. Bugünkü qonağım aristokrat, mülayim və bir o qədər də sadə adamdır. Millət vəkili Cavanşir Feyziyev. Cavanşir məm, xoş gəlmisiniz. Çox sağ olun. Cavanşir məm, istərdim sizi yaxından tanıyım. Tamaşaçılarım da, mən də. Şəkidənsiz. Şəkinin çox şirin bir şivəsi var. Əslində ora gedən şəkili olmayan insanlar da istəyirlər biraz dillərində o şivə ilə danışsınlar da. Bir şirin şivədir. Sizinlə danışıqda heç hiss olunmur ki, yəni Şəkidənsiz. Ümumiyyətlə, ora gedəndə istər-istəməz yaranırmı bu şivə sizdə? Ya bəlkə evdə o şivədə danışırsınız? Yoxsa ki, ümumiyyətlə, yəni artıq şivə qalmayıb? Yox, Şəki şivəsi elə bir reallıqdır ki, o heç vaxt insanı tərk etmiş. Mən Şəkiyə qaydanda, əgər iki gün məsələn Şəkidə qalsam, özümdən asılı olmayaraq artıq Şəki ləhcəsində başlayıram danışmağa. Və Bakıya qaydandan sonra adətən dostlar, yoldaşlar deyirlər ki, deyəsən Şəkidə olmuşsan bu yaxında. Hiss olunur, yəni qalır. Bəli, və sözsüz. Amma mənim Şəki ləhcəsində danışmamağımın səbəbi biraz başqadır. Mən müəllim ailəsində böyümüşəm və xüsusilə anam Azərbaycan dil ədəbiyyat müəlliməsi idi. Və o bizə həmişə deyirdi ki, biz danışanda həmişə düzəlişlər edirdi sözlərə, deyirdi ki, siz Şəkidən kənara çıxdınız, sizə güləcəklər. Ona görə ədəbi dildə danışmaq ən doğru yoldur. Və uşaq yaşlarımızdan elə həmişə bunu eşitmişik. Bir, elə bil ki, bir nəzarətçi vardı başımızın üstündə. Yəni, biz evdə də müəllimə? Bəli, elə evdə həmişə nəzarətçi olub başımızın üstündə ki, niyə bunu belə dedim, belə demə, bu söz belə deyilməlidir. Yəni, ona görə, ümumiyyətlə, anamın ədəbiyyatçı olması bizim həm danışığımıza, həm xasiyyətimizə, vərdişliklərimizə çox təsir eləyibdir. Üstəlik, rus, ingilis və fransız dillərini bilirsiniz. Bəli. Bu da mamanızın istəyi ilə olub, yoxsa ki, öz istəyinizlə? Yox, mən orta məktəbi oxuyub başa çatırdım, ancaq bilmirdim ki, hansı ixtisas üzrə ali təhsil seçməliyəm. Çünki bütün fənləri eyni səviyyədə öyrənirdim. Yəni, ona görə doğrusu çox çətin idi seçim eləmək. Amma əlbəttə, humanitar elmlərə marağım daha çox idi. Və əslində, son illərdə, orta məktəbin son siniflərində mən dili dəyişdim, xarici dili seçimimi dəyişdim. Niyə? Çünki məktəb dəyişdim. 6-cı sinifə qədər bir məktəbdə oxumuşdum ki, orada ingilis dili öyrənirdim. Elə Şəkidə, yoxsa Bakıdə? Yox, Şəkidə. Mən doğulduğum yerdə, Şəki rayonunun Böyükdəyənə kəndində 6-cı sinifə qədər oxumuşam və orada ingilis dili keçilirdi. Sonradan mən məktəbimi dəyişdim, getdim Turan qəsəbəsində riyaziyyat təmayüllü bir məktəbə. Orada ingilis dili yox idi. Ona görə məni xarici dil dərslərindən azad elədilər. 9-cu sinifə qədər mən xarici dil öyrənmədim. 9-cu sinifdə təsadüfən ağlıma gəldi ki, mən niyə axı öyrənmədim, keçirdim bu qədər vaxtı. Mən elə gərək fransız dilini öyrənəydim. Həmin məktəbdə fransız dili yalnız tədris olunurdu. Və getdim fransızlı müəlliminə, bunu bildirdim ki, mən istəyirəm fransızlı öyrənəm. Deyir ki, bəs çox gecdir də sən 3 il xarici dil dərslərində iştirak eləməmsən. Amma mən dedim ki, yox, mən çalışaram, 5-ci sinif dərsliyindən başlayaram və çatdıraram. Dedi, əgər hesab edirsinizsə ki, çatdıra bilərsiniz, hə, başlayaq. Və başladım 5-ci sinif fransız dili dərsliyindən. Bir rübiyə ərzində 5, 6, 7, 8, 9-cu sinifləri keçdim. Hər gün demək olar ki, fransız dili ilə məşq olurdum. Və gəldim, çatdım 10-cu sinifin dərsliyində hamı ilə bərabər başladım davam eləməyə. Cavanşir müəllim, danışığınızdan anladım ki, qarşınıza məqsəd qoyub da o məqsədə çatmağa həvəsli bəli, insansız. Bu həyat prinsipidir. Biznesin dili hansıdır? Yəni, biznes də nə kömək olub? Hansı dil daha çox kömək olub? Biznes sadəcə dil bilməklə bağlı deyil. Təbii. Biznes daha geniş bir fəaliyyət dairəsidir. Mən xatırlayıram, müstəqillik əldə olunandan sonra bu özəl müəssisələr yaranmağa başlayanda cəmiyyətdə biznesə münasibət çox xətalı idi. Yəni, adamlar belə hesab edirdilər ki, kimsə
tutaq ki, aeroport yanında böyük bir ticaret mərkəzi vardı, çox belə öz-özünə yaranmış, körtəbi şəkildə yaranmış, belə rəflərdən ibarət. Məsələn, kimsə orada ayaqqabı alıb satırsa, demək biznesmendir. O zaman belə bir təsəvvür vardı. Mən tələbə idim, 3-cü kursda oxuyordum 1987-ci ildə. Mən 87-ci ildə Azərbaycanda ilk özəl kiçik müəssisələrdən birini yaratdım. Bu, Lingvist Tədris Tərcümə Mərkəzi idi. Və tərcümə ilə məşğul olurdum. Dil kursları da açmaq qərarını verdik və dil kursları da açdıq. Alman, İngiliz, Fransız dilləri üzrə 3 aylıq, 6 aylıq, 9 aylıq və 1 illik kurslar açdıq. O daha sonra gəldi biznesin davamı da, yəni bə, şirkət daha iş genişləndi, bə, eyni zamanda da yəni dövlət işləri. Mənə bax maraqlıdır, uğurlu biznesin arxasında nə durur? Bayaq dediyiniz... Yəni qohumbazlıqdırmı, savaddırmı? Qətiyyən. Yox, qətiyyən. Çoxlu savad. Maddiyyat olmalıdır ki... Yox, heç... Maddiyata da ehtiyac yoxdur. Biznesmen o adamdır ki, bir yox, bir neçə elmləri bilir. Çünki başqa cür biznes idarə eləmək, biznes sahibi olmaq və ən əsası o biznesdən mənfəət əldə eləmək mümkün olmazdı. Məqsəd həmişə o olub ki, ya bu biznes növünü mənim şirkətim ölkədə bir nömrəli səviyyə çatdıracaq ya da mən bu şirkəti qapatacam, başqa sahəyə keçəcəm. Mənim işə yanaşmam budur. Güclü rəqibsiz, ha, mən sizə deyim. Mənim işə yanaşmam budur. Yəni, güclü rəqibsiz, canaşıməm. Bilirsiniz, mən həmçə onun tərəfdar olmuşam. Bir ixtisas seçəndə, bir sənəti öyrənəndə, hər hansı bir işi görəndə hətta, ya onu ən yaxşı təbiyyədə... Deməli, siz bir işə başlayanda, misal üçün, mənim o biznesim varsa artıq narahat olmağa başlamalıyam. Ki, Cavanşir mənim gəlib bu işin biznesi, birincisi ola bilər yəni. Yox, ya o biznesi ən yaxşı şəkildə eləyə bilməlisiniz, ya da əgər onu sizdən daha yaxşı bacaranlar varsa, siz niyə orada vaxtınızı itirəsiniz? Körgədə, bəli, qalmaq. Niyə vaxtınızı itirəsiniz? Qısqanc adamsız. Qətiyyən. Yox, qısqancılıq şəxsi münasibətləri demir, amma işdən danışırıq Üdüm deyə. Münasibətlərdə. Yəni, kiminsə uğurunu qısqanarsınız? Əksinə, qətiyyən, yox. Mən həmişə onu digər biznesmen dostlarıma da demişəm. Dəyərli məsləhətlər verirsiniz uğur qazanmaları üçün. Yox, mən bütün bizneslə məşğul olan, tanıdığım, yoldaşlıq, dostluq elədiyim adamlara həmişə demişəm ki, çalışın ki, yanınızda işləyən adamlar sizdən qat-qat ağıllı adamlar olsun. Həm də ailə başçısısınız. Şübhəsiz ailədəki durum, mühit, atmosfer, ailədəki təhsil səviyyəsi, bütün bunlar sözsüz. Üç övladınız var, Cavanşir? Mənim 4 övladım var. 4, ay maşallah. Bə. İndi bəs siz onlara nə tövsiyələr verirsiniz? Mən atamdan, anamdan öyrəndiyimi mən də onlara i̇ndi öyrətməyə biraz çalışıram. İndi dövr də başqadır, uşaqlar da başqadır, ona görə deyirəm. Düzdür, ona görə indi ki, uşaqların həyata baxışı da fərqlidir, ümumiyyətlə, gündəlik rejimləri də fərqlidir. Amma mən çalışıram bunları adaptasiya eləyib bugünkü dildə onlara izah eləmək. Çətin olmur. Mən 3-cü sinifdə oxuyanda yadımda ki, atam mənə bir kitab alıb gətirmişdi. Kitabın adı çox yaxşı yadımda qalıb, həqiqə olunub. Niyə? Çünki bu bir belə negativ cümlə formasında olan bir adı vardı. Nələri etmək olmaz kitab adlanırdı. Yerli kitab, yerli məlif. Azərbaycan dilində, bəli. O belə də böyük kitab deyildi. Yəqin ki, bir 30-50 səhifə arasında. O kitab, hətta kitabın üz qabığı mən bugünə qədər yadımda da təəssüf ki, tapa bilmirəm indi o kitabı. O kitabda bütün bu cür, məsələn, nəsihətlər toplanmışdı. Məsələn, uşaqla böyük rastlaşanda salamlaşma qaydası, uşaq müəllim münasibətləri, bacı-qardaş münasibətləri, qardaş-qardaş münasibətləri, valideyn övlad münasibətləri və bunlar, bu kitab başdan ayağa, o 30-50 səhifəlik kitab ancaq o cür nəsihətlərdən ibarət idi ki, nəyi necə etmək lazımdır, nəyi necə etmək olmaz daha doğrusu. Orada, məsələn, negativ tərəfini götürmüşdülər və izah edirdilər ki, bu cür etmək olmaz, bunun əksini etmək lazımdır. İndi belə kitablar yoxdur. Necə bir kitab yazmırsınız? Bax, bildiyiniz elə bu ailə ilə mən bağlı. Mən çox kitablar yazmışam, amma bu mövzuda yazmamışam. Yəni. Yazacağım, yəqin ki. Əslində, çox yaxşı olardı. Həm də babasız.
Bəli. Həm də babası. Neçə nəvəniz var? İki nəvəm var. Maşallah. Çünki oğlunuzun toy bir mən qonaqlarımı adətən araşdırıram da indi biraz gələcəyi söhbət eləyəcəyik deyə. Baxanda gördüm ki, oğlunuz Orxanın biraz toy məsələləri, hə, sosial şəbəkələrdə biraz daha belə fəal rastıma çıxdı. Allaha inanırsınız? Allaha? Əlbəttə inanıram. Amma mən onu digər inananlar şəklində görmürəm. Mən bir başqa şəkildə görürəm Allahı. Allah insanın vicdanıdır. Bəs qorxursunuz Allahdan? Belə bir söz var axı, Allahdan qorxmursan? Əgər adam Allahdan... İnsan nəyə görə Allahdan qorxmalıdır? Allahdan qorxacaq bir iş görürsə... Nədir ki o iş? O artıq Allahı nəzərə almır. yəni... Allahı nəzərə almamaq nə deməkdir? Bayaq mən dediyim sözün məntiqi davam olaraq. Əgər adam Allahı nəzərə almırsa, deməli o vicdansız hərəkət edir. Vicdan bərabər də Allah. Mən belə baxıram bu Çox məsələyə. Çox gözəl izahdır əslində. Bilirəm ki, Avropa ilə yəni, bağlılığınız var, gedirsiniz, gəlirsiniz. Yəni, oranı kifayət qədər bizim təkcə yəni, insanlarımızın, çox insanlarımızın turist kimi gedib, gəzib, gəldiyi, gördüyü yerlər deyil də, o ortam deyil də. Sizin baxış, yəni, bucağınız tamam fərqlidir. Nəyə gətirmək istəyərdiniz oradan bura? Buradan ora nəyə aparmaq istəyərdiniz? Oradan bura, məncə, ilk növbədə təhsili gətirmək lazımdır. Təhsil problemi post-sovet məkanında çözülməyib. Təkcə Azərbaycanda yox, heç bir ölkədə çözülməyib. Bugünkü təhsil sistemi, əlbəttə biz istəyirik ki, yaxşı olsun. Təhsil mütəxəssislərimiz bu istiqamətdə çalışırlar. Amma şübhəsiz indi yüz illərlə cilalanmış bir təhsil sistemi və təhsil metodikasına malik olan Avropa və bu son 30 il ərzində bir islahatdan digərinə addımlayan və yolunu axtaran, hələlik təhsili təşkil etməyin ən uyğun yolunu axtaran bir təhsil ölkədə təhsil sistemi fərqlidir. Bilirsiniz, təhsilin əsas mahiyyəti nədir? Öyrətmək. Daha sonra sual çıxmalıdır, nəyi öyrətmək? Bax, biz o nəyi öyrətmək? Onu hələ aydınlaşdırmamışıq tam. Daha sonra yenə sual gəlir, necə öyrətmək? Mən həm Fransanın, həm Böyük Britaniyanın təhsil sistemi ilə yaxından tanışam. Çünki mən müəllim işləmişəm vaxtı ilə xarici dillərin üstündə. Həm bu tədris metodikası ilə bağlı stajirovkada olmuşam Fransada, həm də sonra daha sonra Böyük Britaniyada təhsil sistemi ilə maraqlanmışam. Çünki mənim övladlarım orada təhsil alırlar. Və mən o fərqi özüm üçün müəyyən eləmişəm. Biz nəyi öyrətməliyik, necə öyrətməliyik? Bu iki məsələ açıq qalıb. Məsələn, Böyük Britaniyadakı məktəbli, 10 yaşında məktəbli, Birinci Dünya Müharibəsini sizə günbəgün danışa bilər. Azərbaycanda 11-ci sinif şagirdi. Son 100 ildə Azərbaycan tarixini sizə ən əsas əlamətlər, hadisələr, tarixlərlə deyə bilərmi? Mən şübhə eləyirəm ki, deyə bilər. Yəni, çünki ətrafımda, hətta ailə qohum arasında məktəbdə oxuyan uşaqlarımız var. Bəli, heç kənara çıxmaq lazım deyil, yəni, elə bəli, bəli. Görürük də. Bunu hamı bilir. Bəli. Bilik heç vaxt artıq olmur. Azərbaycandan Avropaya məndən olsa sadə löflü. yəni, biz çox sadə löf xalqıq. Mehribanlıq, istiqanlıq. İstiqanlıq, mehribanlıq, bütün bunlar çox gözəldir. Qonaqpərvərlik, hətta tez-tez deyirlər bizdə. Ümumiyyətlə, yeməyə münasibətiniz necədir? Belə yaxşı yeməkləri falan Şəki mətbəxi də indi gözəl mətbəxdir. Yoxsa ki, belə sağlam qidalanan insansız, yeməyi içməyə diqqət edirsiniz? Yox, mən sağlam qidalanmağa çalışıram. Bilinir formadasınız yəni. Şəkidəki yeməkləri yeməmək mümkün deyil. Təbii ki. Oradan da Şəkiyə gedəndə... Çox dadlı, ləzzətli, eyni zamanda kalori. Orada yaşayan qohumlarımız, ailə üzvlərimiz, onlar çalışırlar ki, Şəkidə ən yaxşı hesab olunan menyuların hamısını hazırlasınlar. İdmanla məşğul olursunuz? Mən gəzinti ilə məşğul Yürüş. Olurum. Ən çox sevdiyim piyada gəzməkdir. Bəzən olur ki, 7-10 kilometr yolu mən maşınsız... Görüşməyəm, Şəki çox gözəldir də, yəni doğrudan mən çox sevirəm Şəkini, Şəkidə çox olmuşam, hətta qalmışam da orada, yəni çox sevdiyim bir rayondur. Əgər bir rayon turu müəyyənləşdirirəmsə, istiqaməti mütləq o tərəflərə seçim, çünki Şəki, Qax, Zaqada, mən buraları çox sevirəm. Məsəl üçün, ova həvəsiniz var, nə ilə istirahat edirsiniz, nə ilə stres atırsınız?
Ben ona nifrət edirəm. Bəs nəylə istirahət edirsiniz? Sizin əyləncəniz, istirahətiniz, stresi atma, yəni nədir bu? Təbiətdə nəyiniz belə oturub kəpənəklərin səsinə qulaq asırsınız? Yox, təbiətdə sonsuz, saysız hesabda piknik sevirsiniz. Gözəlliklər var ki, insanı rahat eləyə bilir. Piknik, bəli, uşaqlar. Neynəsə özünüz bir mangal falan. Bəli, bəli, bəli. Yox, bunu edə bilirəm. Amma ov dediniz siz. Hə, ovu sevmirsiniz. Ov nəyin ki sevmirəm? Mən ov eləyən adamlara çox fərqli baxıram. Yəni, onlar, ümumiyyətlə, ekologiya mənim üçün çox vacib bir məsələdir də. Məsələn, mən istənilən rayondan, şəhərdən, kənddən keçəndə, maşınla gedəndə, həmişə gözüm yol qırağındakı ağaclardadır. Görürəm ki, ağaclar sırayla gedir, məsələn, biri-ikisi çürüyüb, quruyub və yaxud əyilib. Və orada da adamlar yaşayır da, yaşayış məntəqəsidir. Amma təəccüb edirəm ki, yəni, heç kim bunu görmür mü? Ki, məsələn, bu quruyub, onu çıxartsın, yerinə təzəsin, əksin və s. İnsan, təbiət çox bu bağlı bir məsələdir, məfhumdur. İnsan da təbiətin bir hissəsi də əslində mənim üçün. Yəni, bir ağac da insan kimi canlıdır mənim üçün. Mən özüm ağaclara qulluq eləməyi sevirəm. 2000-dən çox ağacım var mənim öz həyətimdə və mən o ağacları... Yəni, xüsusi bir sortlardır, yoxsa elə yerli ağaclardır? Yox, hər cür ağac. Xaricdən gətirilmə də var. Xaricdən gətirilmə də var, yerlilər də var. Mən hər bir ağacın, 2000 ağacın, hər bir budağını əzbər bilirəm. Yəni, orada bir dəyişiklik olsa, bir budaqdan bir balaca çöpsünsa, mən onu dərhal görəcəm. Yəni, niyə? Çünki, bilmirəm, mənim marağım budur da. Mən ağacları sevirəm. Başqa nəyə maraq var? Musiqi dinləmək? Musiqi, əlbəttə. Hansı janrda daha çox sevirsiniz? Mən bütün janrları. Məsələn, çox adam... Siz daha çox yerli dinləyirsiniz, yoxsa əcnəbi musiqi? Yox, yerli klasik musiqi sevirəm. Siz dil bilən insanlar üçün asandır xarici musiqiləri dinləmək, ona görə soruşuram. Yox, yerli klasik musiqi, əlbəttə, o bizim qanımızdadır. İndi mən bəzən öz uşaqlarıma çalışıram, onu qulaq astırıram. Evdə çox karaoke falan oxumusunuz? Karaoke yox. Necədir səsiniz? Oxumuram. Özünüzə xoş gəlir. Yox, mənim səsimlə karaoke oxusam, hamı karaoke alışar. Yox. Bəs oynamağı necə? Yox, oynamağı bacarmıram və sevmirəm. Musiqiyi sevirsiniz, amma... Əlbəttə, mən onu bir kompleks hesab edirəm. Oynamağı, bacarmamağı. Deməli, başınız oxumağa, biznesə o qədər qarışıb, gəri bir arada vaxt tapıb, iki ay rəqsə də gedər. O sahədə kənarda qalmışıq biz. Amma uşaqlarımı rəqsə göndərmişəm. Ona görə ki, yəqin siz özünüz oynaya bilmirsiniz onları. Mən özüm onu bacarmıram. Uşaqlarım bütün milli rəqsləri bacarırlar. İndi onlar oynayanda sizə ləzzət edirlər. Və xarici musiqi əsasında rəqsləri də öyrənirlər. Və ona görə elə, siz düz deyirsiniz, o məndə yoxdur deyə və mən bəzən fikirləşirəm ki, bu elə bir bacarıqdır ki, məndə rahat yoxdur deyə biləcəyim bir bacarıqdır da. Heç nə yoxdur bu, oynamaq, rəqs eləmək, bax onu. Ona görə, amma musiqi, baxın, pis musiqi yoxdur ümumiyyətlə. Məsələn, məndən soruşanda bəzən, mən deyirəm, mən rock musiqisini sevirəm, adam bəzən onları təəccüb eləyir. Amma doğrudan sevirəm mən onun üçün. Niyə mən onu hiss eləyirəm və mən ona qulaq asıram, demək olar hər gün. Amma bu o demək deyil ki, mən muğamı sevmirəm. Yox, əksinə, muğam, elə muğamlar var, onlar oxunanda və ya onu ifa edən adamdan da asılıdır. Elə muğamlar var, ona qulaq asanda adamı tükləyir. Ağlada bilər sizi, ağlamaq demək də kövrəldə bilər, qəhərləndirə bilər. Amma tüklərimin ürpəşdiyini hiss eləmişəm. Avropa ilə Azərbaycanı müqayisə etdik, Avropalılarla Azərbaycanları da müqayisə etdik. Misal üçün, Avropalılarda bəyəndiyim nə var? Misal üçün, hansısa bir az çox fərqi yoxdur, bir balacada sərvəti olan vəsiyyət mədəniyyəti, vəsiyyət anlayışı. İndi siz də oranı daha çox bildiyiniz üçün, tanıdığınız üçün, yəni Allah sizə can sağlığı versin. Yəni, maşallah, xarizmatik, yaraşıqlı falan. Yox, bunu o barədə demirəm. Sadəcə olaraq, heç belə düşünmüsünüzmü bir Avropanın vəsiyyət mədəniyyəti haqqında da? Yəni, belə bir haradasa bağlamanız varmı bir misal üçün? Allah eləməsin, heç kim dünyanın tutulmayan? Yox, mən o barədə düşünmüşəm əlbəttə və nəngi düşünmüşəm? Mən fikirləşəm ki, Azərbaycan hüquqşünasları o anlayışı, o prosesi Azərbaycana gətirməlidirlər. Problem meydana çıxdısa,
qohumlar, ailə üzvləri arasındakı münasibətlər də birdəfəlik pozulur. Yəni düşünün, bir ağsaqqal, bir doğrudan da ağıllı, bacarıqlı bir ağsaqqal, nəsil ağsaqqalı gətirir öz soyadını, yəni ondan sonra olanları, ailələri birləşdirir, hərəsini iş-güc sahibi edir, bu nəsili yetişdirir və artıq bu nəsil tarixdə bir iz qoyur da, öz həyat yolu olur. İndi sabah adamın başına bir iş gələndə, bir də görsün, nə isə düzgün getmir. Bəli. Bütün bu əziyyət o adamla bərabər getdi. Bəli. Ona görə siz dediyiniz o vəziyyət. Siz nə, siz yazıb qoymusunuz, yəni nələrsə? Mən hazırlaşıram. Layihəsini yazmışam. Hüquqşünasla yazmışam. Amma lazımdır da. Amma yəni o belədir mənim şəxsi yanaşmamda. Mən onun layihəsini yazıb hazırlamışam, amma həyat boyunca istəyirəm ona korrektivlər edim və hansısa bir anda imzalayım. Bunu məncə hamı eləməlidir. Siz dediniz, Avropada müəyyən şeylər var ki, siz istəyərdiniz bura gəlsin və bu onlardan biridir. Evet. Amma biz bunu deyərkən insanlar belə başa düşməməlidir ki, bizdə bir Avropa heyranlığı var. Dünyanın bütün bölgələrində fərqli məsələlər var. Qəbul olunan və olunmayan, xoşa gələn və gəlməyən. Qeyd edim ki, göstərir radionun qonağı. Düşünürəm ki, Azərbaycanımıza, millətimizə, dövlətimizə doğrudan da faydalı insan və çox faydalanmaq lazımdır bu insandan və bu kimi insanlardan. Millət vəkili Cavanşir Feyziyev idi, göstərir radioda qonaq. Sağ olun, salamat qalın.